Əməkdar artistlər Aybən Saşımov ilə Firzə İbadov arasında incişiriş yaranıb. Bir neçə gün əvvəl qıza Nişan Quliyevaya toy edən Haşımova həmkarının xətrinə dəyib. Nəticədə İbadova toyu yarımçıq tərk edib. Belə ki, müğənni toya gecişdiyi üçün Aybən Saşımov ondan incidiyini vurğulayıb. Bu isə Firzə İbadovanın xoşuna gəlməyib və həmkarın iradını qəbul etməyib. Bəzi sənət dostlarının təkidi ilə şəkil çəkdirən müğənni toyda yalnız bir neçə dəqiqə oturub. İbadovanın Şarlıq evin dəhlizində gözləyən düet ortağı Cavanşir Məmmədov da toya qatılmayıb. Onların toya gecikmə səbəbi isə başqa bir məclisdə iştirak etmələri olub.